həmkarlarından biri, Mətbuat və İnformasiya Nazirinin müavini, xalq şairi Nəriman Həsənzadəyev. Olacaq sənə, səsələm mənə. Mətbuat saxlan gəl. Mən doğrudan xoşbəxtəm bugün. Gözəl bir məclisdəyəm və çoxdan görmədiyim, ancaq ürəyimdən keçən adamlarla da görüşürəm burada. Canəli bəlim, buna görə də minnətdaram sizə. Çox sağ olun. Bir də qızım, mən hələ xarşı, bizim gözəl xarşlarımız buradadır, Qabil müəllim. Olacaqsınız. Əgər deyilirsə də mənim layiqsidir. Əgər deyilirsə də mənim layiqsidir. Nəriman, sən bugün xalqımızın şairisən, sonra da xalq şairisən. Söhbətlər oldu, Canəli müəllim. Sizin səsinizi içmək olar, ay Canəli. Bu səsi bulaq suyu içmək. Bizim hörmətli müəlliməmiz dedi. Mən bəyək dedim ki, siz özünüz də özünüzə ad qazandınız, müəllimə adı qazandınız. Elə bir o diyarda bir müəllimə var. Hə, düzdür. Elə deyilmi, qarınlar? Hə, düz faiz. Deyirsən, kim müəllimə? Müəllimə deyəndə ancaq düzdür, baxar. Ancaq siz yaraşırsınız. Çox sağ olun, qulaqlarını səsin. Gözəl xatım, ona görə deyirəm ki, sizin səsinizi içmək olar. O səs ki, Qabil müəllim çox gözəl dedi ki, əxlaqdan gəlir, tərbiyədən gəlir, mədəniyyətdən gəlir, ailədən gəlir. Görür onu yaşatmaq, onu daha da zirviyə qaldırmaq, o da bir qismət, o da bir vergidir. Burada Mirvaridən də çox söhbət oldu. Bir var ürəyimdən keçdi birdən. Mirvarini niyə bunu deyirəm müəllimə? Canəli sizlə fəxr eləyirdi. Siz indi deyirsiniz, mən Canəli ilə fərq edirəm. Deməli, sənətkarın, incə sənət xarimdə, şairin də ürəyi sıralanmalıdır, onu öldürmək olmaz. Canəlini elə öldürmək olardı ki, elə asan da onun səsini batırmaq olardı ki, nə ilə? Bir söyüb baxışla, bir saymamaqla, bir etinasızlıqla, bir biganəli ilə Canəli yox idi. Deməli, brilyantı töyoğun qabağına brilyant da turlar. Arpa da turlar. Töyü hansını götürəcək? Arpanı. Deməli, arpa olacaq. Brilyant olmayacaq. Siz o qiymətlə yanaşdınız. Nəinki qiymət Azərbaycanda, mən çox şadam ki, bugün belə bir məclisdə iştirak edirəm. Qəni müəllim, sizin şeirinizlə təbrik edirəm. Getdi mi Qəni müəllim? Onun şeirini görürüm. Qəni müəllim, ümumiyyətlə, belə məclislərdə iştirak edir, çox yaxşı çıxış edir, mənim xoşum gəldi. Mən şad oldum ki, Qabil müəllimi dəvət edir Canəli. Qabil bizim ağsaqqalımız, çox hörmətli şairimizdir. Burada gördüklərim və Qazel müəllim danışdı. Belə hərəsindən ürəyimdə inanın bir ilıq bir mehəsdir mənim ürəyim. Malic oldum, sevindim. Canəli bir də ədəbiyyatın təbliğatçısıdır, nəyə ki bu qalmaq? Şeirimizin təbliğatçısı. Canəli nə qədər şeiri əzbər bilir. Şairlərinin nə qədər, neçə şairlə qardaşlıq edir. Nə qədər alicənab adamdır. O özünü, bir şey deyim Canəli müəllim, adam siz sadə olduqca sizin ucalmanız əyilməyinizdədir. Nədə? Siz ürəyə əyilirsiniz. Qəlbə əyilirsiniz. Onunla da öz boyunuzu göstərirsiniz. Mən belə başa düşürəm. Siz bu cür böyük təbiətlə, o gözəl təbiətin sizə bağışladığı, o təbiətlə yaşayırsınız. Və mən bu yaxınlarda bizim hörmətli jurnallardan biri, Söz jurnalında sizin haqqınızdakı sənət zirvəsi oxudum və heyran qaldım. İndi mən burada bir zirvə şeiri oxuyacağım, onu da sizə hitab edirəm. Canəli, bəx, Qabil müəllim gələndə qulağına pıçıldadı ki, mən səni çox istəyirəm. Elə mi dedi? Çox sevirəm dedi. Qoy, indi mən o sözü təkrar edirəm. Mən də səni çox istəyirəm, Canəli. Çox sağ olun. Sən istəməyənə lənət, Canəli. Lənət, vallaha. Sən niyə o səsə, mən sənə pərəstiş edənlərə də pərəstiş edirəm. Sən o səsi bağışlayırsan, hədiyə gətirirsən. Bizim müğamat, əziz dostlar, müğamatda xatirə var. Bizim musiqidə, musiqi bizi xatirələrə aparır.
ağladır güldürürsən. Bax, siz elə bir varlıqsınız. Elə bir Allah vergisisiniz. Zirviyə qalxıram dolama yolla. Bu yol əziyyət tamaşa deyil. Qalxıram tədbirlə, hisslə, ağılla. Bu yolun mənzili bir başa deyil. Kəsir qabağımı gəh siz, gəh duman. Gözümdə yorğunluq, saçlarımda dən. Qalxıram, daş qopur ayağım altdan. Dağ mənə söykənir, mən də qəhərdən. İllər pillələrmiş bizdən ötər. Yollara gəh bürkü, gəh şaxda düşür. Şöhrətin sevinci, yaşın kədəri, tərs kimi ikisi bir başa düşür. Keçir icazəsiz ömrün səddini, keçirdir bizi də alovdan oddan. Gözəllik sağlamlıq rəyə gətirir. Alır əlimizdən yaş, soruşmaq. Ah, sirvə hardadır, görəsən harda? Nədir mən getdiyim bu cılır, bu iz? Mən də bir zirvəyəm aşağılarda. Nə zirvə mənsizdir, nə mən zirvəsiz. Gedirəm, yollara sorarım düşür. İnsan öz-özündən ayrılır demək. Yuxarı baxıram, papağım düşür. Aşağı baxıram, gözümdən eynəm. Çox sağ olun.